Qadınlar qənizində kişi cinsi hormonlarının həddindən artıq ifrazı nəticəsində yaranan əlamətlərdən biri də tüklənmədir. Bu zaman tüklənmə ilə yanaşı dəridə səpkilərin artması, yağlılığın artması da müşahidə olunur. Səbəbləri müxtəlif ola bilər. Əsasən, qadınların irsiyyətdə, ailədə olan qadınların xüsusiyyətləri ola bilər. Poliksik yumurtalıqlar sindromu və böyrək üstü vəzinin andan gəlmə xəstəlikləri. Diaqnozun qoyulması, aybaşının müxtəlif günlərinə əsasən, müxtəlif hormonal analizlərin verilməsinə əsasən aparılır. Hormonların azalmasına səbəb olan müxtəlif preparatların təyin olunması ilə müalicələr aparılır və müxtəlif epilyasiya növlərinin seçilməsi ilə aparılır. Vaxtında və düzgün endokrinoloq tərəfindən diaqnozun qoyulması və müalicənin aparılması bizə pasientlərin arzuolunmaz tüklərin azad olmasına imkan yaradır.